Hamıya salam, mən Gülyə Mexrə. Artıq mətbəxim üçün darıxdım. Bunun üçün də qərara gəldim ki, bugün sizlərlə kiftənin necə hazırlanmasını paylaşım. Bunun üçün bizə lazımdır farş, 3 ədəd soğan, 1 ədəd markov, 1 ədəd yumurta, pişmiş düyü, tomat, un, duz, istiot və yağ. İlk öncə farşımızı əlavə edirik. Sonra yumurtanı suda pişmiş düyünü və soğanı da 2 ədəd soğanı xırda-xırda doğrayırıq. Farşımızın üzərinə əlavə edirik. İstiot, duz və qarışdırırıq. Yaxşıca qarışdırırıq. Əlimizi suya batırırıq ki, farşımız əlimizə yapışmasın, rahatçılıq olsun. Top vəziyyətinə salırıq və una batırırıq. Çox iri etməyin topları. Su və un bizim rahatçılığımız üçündür. Yəni, mənim üçün belə rahatdır. Artıq mən 15 dənə kündə etdim. Bu topları qızardırıq. Yaxşıca hər iki üzünü. Və kənarda bir qazana yerləşdiririk. Budur, artıq kiftələrimiz də hazırdır. İndi isə keçirik kiftəmizin sousuna. Bunun üçün bizə 2 dənə soğan lazımdır. Xırda-xırda doğrayırıq soğanları. Markovkanı da tiorkanın iri gözlərindən keçiririk. İlk öncə soğanı qızardırıq. Yaxşıca. Sonra da üzərindən yer kökünü. İstiot əlavə edirik. Bulyon. Bir çimdik duz. Və tomat. Qarışdırırıq. Üzərindən də qaynamış su əlavə edib. 2-3 dəqiqə qaynadırıq. Artıq sousumuz da hazırdır. Sonra da ən sonda da göy əlavə edirik, yəni zövqə görə. Sousumuzu qızarmış kiftələrin üzərinə əlavə edirik. Hər tərəfini örtürük ki, hamısı pişsin. Və asta xodda ağzını qapaqla örtərək 10 dəqiqə pişiririk. Dur, artıq kiftəmiz də hazırdır. Bu kiftəni qreçqa ilə, makaronla və yaxud da kartof püresi ilə çəkib süfrəyə verə bilərsiniz. Çox dadlıdır. Hazırlayın, nuş olsun. Sağ olun, salamat qalın.